Daxili İşlər Nazirliyi Yasamal rayonunda keçirilən əməliyyat zamanı qadına qarşı xoşa gəlməz ifadələr istedən polis əməkdaşı ilə bağlı məsələyə aydınlıq gətirib. Rəsmi açıqlamada həmin polis əməkdaşının vəzifədən çıxarıldığı qeyd olunduğu üçün sosial şəbəkədə vətəndaşlar bunun polis sistemindən qovulma olmadığını, həmin şəxsin bir müddət sonra başqa vəzifədə polis kimi çalışacağını iddia ediblər. Nazirliyin mətbuat xidmətinin rəisi, polis palkovniki Ehsan Zahidov Qafqazinfoya açıqlamasında bildirib ki, çevik polis alayının həmin əməkdaşı Nazir vilayət İvazovun əmri ilə Daxili İşlər orqanlarından xaric edilib. Qadına qarşı kobudluq edən əməkdaş müəyyən olunub və bu gün Daxili İşlər Nazirinin əmri ilə Daxili İşlər orqanlarından xidmətindən xaric olunub. Xidmət rəisi Ehsan Zahidov vətandaş Gülər Süleymanovdan məndən üzr istəməyib, məzmunlu açıqlamasına da aydınlıq gətirib. Qadın deyir ki, həmin əməkdaş məndən üzr istəməyib. Həmin polis əməkdaşı xidmətdən xaric edildi. Onun əvəzinə vətəndaşdan üzr istənilib. Bakı şəhər Baş Polis İdarəsinə dəvət olunub. Ehsan Zahidov qeyd edib ki, əməliyyat zamanı polis əməkdaşları tərəfindən çəkilən videoların hansı formada yayılması sosial şəbəkələr və medyada yayılması araştırılır.